Nədir şikayətiniz nə ilə var? Şikayətimiz bax bu qablarlandır, bu zibil qablarlandır. Gətir, qoyublar bura. 8 bina hamısı gətirir yolla. Keçəndə maşını saxlayır, zibil tökür bura. Biz də yayıq. Uşaqlarımız burada parkdır. Düşürlər oynamağa. Bir təmiz hava almaq istəyirik. Bizim hara gedəcək yerimiz var. Düşürük hamımız yayda burada oturur. Bu mirçəyin, bu iydən, biz nətər oturaq burada. Və buran sakindir. Uşaqları oynamaq plaşatkasıdır. JEK getmişik, JEK deyir, bizim səhliyyətimiz çatmır, biz götürə bilmərik, bizlik deyil. Və biz hara gedək, dərdimizi kimə deyək? Neçə dənə uşaq, binanın uşaqları, hamısı burada oynayır. Buranı asfaltdasınlar, bura belə uşaqlar oynanacaq şeylə, əlinəncə qarşısınlar, uşaqlar da burada oynasın. Mən 30 il işləmişəm bu süpürgədə, mən belə şey görməmişəm. Uşağın oynası yerdə zibillik var. Uşağın oynayan yerdə zibillik var. Mən 30 il bu süpürgədə işləmişəm, başımı qartmışam. Mən saat 6-da gəlir süpürürdüm, saat 3-də, 6-da bir qutarırdım. Zibil qismi olmurdu, maşına tökürdülər, gedirlər. İndi təzə qanun çıxardım, hərə bir dənə qutu qoyub. Uşaqlarımız belə, bizim uşaqlarımız gəlib o dənə dəmirə vurur infeksiyadır, qorxuludur, zəhərlənir. Uşaq əlini vurur ağzına. Dedim, bax, bu uşaq qanmırdı, getdi o qutuya, əlini vurdu, qoydu ağzına. Dərdimiz odur ki, bunu buradan götürsünlər, vəssalam, mənası budur. Bilmirik. Bura zibil qabı olmayıb axı, burada belə şey qoymayıbdır. Bax, bu zibil qabının biri o məhlənin qabandaydı. Oradan da sürüyüb gətlər bura qoydular. Nəyə görürlər, biz burada nəyik? Biz yaşayışçı döyülük burada. İbadova Samaya Rəşid qızı. Maqamayev 4, mənzil 42. Bu, şikayətim odur ki, mənim pəncərəmin qabağıdır, düzgü pəncərəni açıram. Zibil gətirib qabların yığıblar bura, 6-7 binadı gətirib tökür bura. İydən dura bilmirik, avuçqanma aça bilmirəm, açan kimi nədir zibildir. Gecə səhərə kimi itlərin ulaşmasının uşaqlarım yata bilmir, körpələrim, nəvələrim, qadın alım. Buna birinci bilin. Hə, Allaha and olsun. İtlər gecə səhərə kimi burada eşim eləm. Mənim xahişim odur ki, bu qara dəmirlər buradan götürülsün. Vəssalam. Uşaqlar oynayır, uşaqlar oynayır. Zibil yeşiyinin böyründə uşaq olar, xəstəlikdir. Qadan alım, bunu bir sərə deyək. Mənə şikayətim ondan bağlıdır ki, uşaqlarım oynamağa yer yoxdur. Uşaqlarım zibilin böyründə oynayır. Balkonun qabağında oynayan kimi hamı qışqırır ki, mənə narahat eləyirsən, xəstə adamlar var. Uşaqlar pəncərəni qırır. Uşaqlar harada oynasın, bilməm. Uşaqların oynamaq yeri, bir yaxda zibil yeri yox idi. Zibilləri 8 zanyanın zibili gətirir, tökülür bura. Hə, arxa zanyanda. Şəhidlərin arxasında yaşayırıq özümüzdə. Şəhidlərin arxasında yaşayırıq, özü şəhidlərində 20 yanvar olanda adicə, bax, buradan zibilin üstünə keçirlər. Bəli, bəli. Qarşısıdır. Yaxındır da şəhidlər xiyaban. Maşınlar bax, hamısı göysənir, elə həmən vaxtı çəkilə bilər. 20 yanvar günü burada nə qədər zibillər olur elə. Yəni orada şəhidlərimizi yad edirlər, amma şəhidlərimizi yad edirlər. Bəli, zibilin iynə durmaq mümkündür.